Türkiye çempionatının 10-cu turu İstanbul derbisi ilə əlamətdar olub. Galatasaray klubu Beşiktaşla üz-üzə gəlib. Rams Park arenasında keçirilən maçda qapılara 3 gol vurulub. Oyunda hesabı meydan sahibləri açıblar. 13-cü dəqiqədə Davinson Sanchez Qaraqartalların qapısını dəqiq nişan alıb. İlk hissə Cimbomun minimal üstünlüyü ilə yekunlaşıb. Sarı-qırmızılar ikinci yarıda fərqi 2-yə çatdırıblar. 67-ci dəqiqədə Viktor Osimhen Ağqaraların azarkeşlərini məyus edib. Beşiktaş əsas vaxta əlavə olunan dəqiqədə toplardan birinin əvəzini çıxsa da bu sadəcə təsəlli olub. Galatasaray Beşiktaş 2-1. Qeyd edək ki, bu qələbədən sonra xallarının sayını 28-ə çatdıran Galatasaray turnir cədvəlinə liderlik edir. 20 xalı olan Beşiktaş isə 4-cü yerdədir. Əlavə edək ki, Galatasaray növbəti turda Samsun Sporu qəbul edəcək. Beşiktaş isə Kasımpaşa ilə qarşılaşacaq.